yatın aşağı. Yallah lobi. Allah haqqı əsəblərim pozulur. Dostlar, canlar, hər kəs salamlar. Yepyeni bir PUBG Mobile One Man Squad videosu ilə daha siz gözəl izləyicilərin qarşısındayım dostlar. Və bugün sizlərlə birlikdə PUBG Mobile One Man Squad oynayacağıq dostlar. Dalışmayım komutan. Bu nədir la? Nə oldu karakterə? Nəysə, düşdü 60 FPS deyil də 45 ilə 60-ın qarışığı bir FPS ilə birlikdə başladıq oyunumuza. Yeni gələn modu oynamağa başladıq. Thompson var bir dənə. Thompsonu aldıq. Gələk. Gəldim. Hop. İncər yat aşağı. İncər getdi. Dostlar, bu arada videonu bəyənib like atmağı unutmayın ki, bu cür videoların davamı gəlsin. Beləliklə mənə dəstəkləmiş də ola bilərsiniz. Bu aralar YouTube'a çox video atasım var. Yəni həddindən artıq çox həvəslə video atmaq istəyirəm YouTube'a. Kapak fotoğraflarını, zatlarını belə qəşəng bir şəkildə düzəltdim. Of, talihsiz qardaşım. Not Keeper. Gedək görək buralarda adam var mı, yoxsa yox mu? Kanalı var. Onları bunlar çox zor şeylər gəlib bu arada oyuna. Bu adamı haqlayaram məncə. Gəl bura. Düş aşağı. Gəl. Öldürüm səni. Aa, adam var. Bir dəqiqə. Şimdi çəkdi. Görək, adam aradır. Adam o tərəfdən gəldi. O bir tərəfdən gələ bilər. Mən yuxarıdan onun yanına aşağı tərəfə dolanım deyirəm. Bunları başa düşdük. O çox qəşəng şeylərdir bu arada o oyuna gələn təcrübə. İncələmək istəyərdim, amma yəni çox uzun zaman üstündən keçib. Yəni mən istəyərdim ki, betada bunları incəliyib sizə göstərim, amma təəssüf ki, çox keçib. Ya nə elə gəliyorsun? Aklımız gitti. Gitti. Zentrum. Rambolin. Yəni çox qəşəng şeylər gəlib oyuna məncə. Perfect şeylər gəlib. Gəl buraya, sən də yat, botcuq. Yat aşağı. Burada bot nə gəzir, mənim başım çıxmır. Burada adam burada qaçır. Öldürərəm onu. Belə şey olmaz, Allahın dostum. Mən həyatımda belə saçmalıq görməmişəm. Nəysə, bizə ara atdı Potinkiyə. Bu arada Ramazan ayıdır. Ramazan ayına özəl bir 20-30 like-dən şənləndirək videomuzu. Allah tutduğunuz oruzları qəbul eləsin. Allah bu ay işlədiyiniz günahlarınızı, bu ayda və bundan öncəki aylarda işlədiyiniz günahlarınızı bağışlasın inşallah. Allah bağışlayan Allahdır. Qıldığınız namazlarınız qəbul, oruz namazınız qəbul. Nəysə. Adam var deyəsən. Aha. Bax səsi. Gəl görək. Bax. Aha, birisi də burdan gəlir. Oho, bir gülləyə öldü. Sən bit. Yat aşağı. Aha. Pisti basaq deyək. Ne kadar pis değil. Bomba zannettim onu ye. Bir tane enerjiyi çek. Özümüze yelek. Aha, oradadır. Gel. Sen idin hemen bayağıdan əlləşdirən ha. Adam ol adam. Başka salacak ikilimi. Oradan silah sesleri yer. Salındın ikilimi. Bu adam orada diyor orada. Aha. Göster hele. Bax. Hop, yat aşağı. Gedək bunu bitirək. Bunu çalırlar. Aha, arxadan vururlar. Manyaqdır, dəli divanədir, nədir, başa düşmürəm mən. Lan, manyaq! Manyaq, adama səhvlər. Bir dəfəli öldü. Əlim titir. Aha. Gəl görək. Gəl. Uy, çox qəşəy aldım adamı. Dostu gələcək. Al, vurma. Sən bas. Ha, orada gördüm. Ay. Dostlar, həqiqətən videoya like atmağınızı çox istəyirəm. Çünki video üçün çox dəhşət əziyyət çəkirəm. Yəni videonu çəkmək biraz baha başa gəlir adama. Oho, buradadır. Oy, kasmaya bax. Kasmaya vuramıram. Kasma, çox kasma var. Oy. Mən niyə mumya geyinməmişəm? Gedim bir qıraqda mumyanı da geyinim. Sakitliyi olsun. Onsuz həm də bu paltar dəyişdirmə əslində taktikdir. Necə bir taktikdir? Əgər bu kullana bastığınızda bu kullanmırsa deməli yalnızca adam var deyəcəkdim, amma paraşütlə düşdü adam. Mən o vaxta qədər dəyişdim təbii ki də. İndi gəlin bura, qorxu salacam sizə. Mən mumyanı geyinəndə qaza yəlləm dostlar niyə isə.
Yəni işarət yazmasa ayaq səsini hiss eləmirəm ki, bir şeydir. Öz ayaq səsimi sanıram. Burada adam var. Gəl. Bu getdi. Öldü. Bomb var mı? Var. Meşəli el bombası da prosta. Atım mı? Atdım. Yemədi ki. Hoppanın başına vurun bunu. Gəl. Aaa dostu burada. Dostu içəri girdi. Uzini reloadlamana dedim. Aha. Burada. Bu da yetdi. Bitir. Öldü o. Harada adam? Burada evden burada yerli ayaq səsi satıb özde içeri. Aha aha. Burada. Ayda. Aa nə tər ölmür. Susacaq orada. Canım basmayıb. Gedim vurmalıyam. Gedim vurmalıyam. Tez. Gəl bura aslanım. Easy. Qəşəng yatın aşağı. Davay. Yallah lobi. Yallah Arabik. Arabik you. Hey you. Mikrofon əyri qalıb you. Dostunu çağırdı o, hə, yəqin ki. Bir də elə belə vuraq, bəlkə dayandı. Vuraq mı? Vuraq. Paraşüt səsi. Paraşüt. Haradadır? Deyə adam orada dayandı. Aa. Bu 6x-ə niyə çəkmişəm mən bunu? Aa, adam da geri gəlir. Bu yəqin ki, dostu AFK idi bunu. Gəlib maşına minməyə. Nə olar, min. Min. İyidir. Yat. O birisi bunun dostu haradaydı prosto. Onu harada baymışdım. Mən alanı ölər yəqin ki gələr kili. Dostlar çox adam axtardım da tapa bilmədim. Bayaqdan gəzirəm də vura bilmədim bunu da. Aha. Gözlə. Vuraram bunu. Çox kaçır. Tamam öldü bu. Onu da çox haincəsini öldürdüm. Oradakı bagidəki adama nə oldu prosto? O öldü mü? Qaldı mı? Ondan xəbər çıxmadı. Gələk dropa baxaq, bəlkə drop. Bu adamı öldürüblər, hə? Və ehtimal öldürüblər bu adamı da. Dropa baxın, nəsə var mı dropda? Aha! Biraz daha qabağa çıxırıq, aha. Getdim. Qaçdım. Görməz yəqin ki, məni görüb vura bilməz. Burada portal açırlar. Adamı vuraram. O birisini də vuraram. Gülləm qutardı. Sana bak, sana arada yazarım. Yak kardeşim, yak. Yak bir kendine gel ya. Allah Allah, devlettiğin şeye bak ya. Belə rezilliği görmemiştim, həqiqətən. Çox ciddiyəm, belə bir rəzillik mən yəni görməmişdim. Neyin yəyi, sağlıq olsun deyək, bir dənə Livik girək bəlkə. Livikdən görək bəlkə bir çörək çıxdı. Yəni, Vaman Squad'ı çıxartmalıyam, bir vinlən et olmasa sonlandırmalıyam. Məncə bir dənə Livik girək, siz də baxın. Elə davam edək dostlar. Dostlar, Livikə keçdim. Dedim, bir qəşək bir Livik oyunu bəlkə gedər, aparar bilərəm bəlkə Livik yaxşı bir şəkildə. O birisi oyunu çox xain bir şəkildə öldürüldüm. Bəlkə də o oyunu win alıb direkt videonu bitirə bilərdim. Amma öldüm, amma gəbra bitdi. Getdi, bir nəfərə aldı. Amma yəni xainlik var idi, necə deyərlər. Hayda, bir dəqiqə, onu da vurun. Yat aşağı. Ha, deyəsən, tam silah almışkən öldürdüm mənə. Aqa, o silah yox imiş əlində. Belə durumlarda hansər işə yarayır, hansər alsın məncə hamı. Getdi. Çox qəşə bir şəkildə. Son momentdə öldürdüm. Sənə bir dənə bir molotov bəlkə atım orada yanasan. Baxın. Ala. Yandı o deyəsən. Ooo. Heç şət atmasaydım məncə çətin öldürərdim. Çox çətin öldürərdim. Bu bölgədə adam qalır. Aha. Çıxdı yuxarı. Orada. Bəlkə molotov ata ona. Bir dənə. Gedə bir dənə molotov. Al sənə molotov. Yandı. Bilirik də danışırıq.
Dostlar, Nimrus adası bağlandığı qəribə bir şəkildə adamlar da bir-birlərini öldürə bilmədilər. Mən də SPF öldürə bilmədim axır momentdə. Onlar bir iki vot eləyib gedəcəm başqa yerə. Kəsək. Bir dənə P90-dan zaddan ver, partlat görək. Nə verdi? Ameri, heç bir problemi yoxdur. Ameri oynayıram. Çox da şey olar. Ameri verməyə də əla oldu. N4-ün eklentiləri falan yoxdur dostlar. Canımı basım gedim aşağılanca. Arxamdan ateş, bu yanımda ayaq səsi. Mənə sıxır. Bir burada bot. Botun killini çal. Arxada bir adam daha. O da getdi. Çox qəşəy oldu. Biri də orada var. Yat aşağı. A! Kim vurur? O biri orada mı? Ay da killimi ala bilmədim. Haraya etdi? Killimi çaldı hə. Sən Allah bəlanı verməsin. 100% yenə pusuculardan biridir. Dostlar, dediyim kimi professional... Aha, gəldi kilim, çalmıymış. Dediyim kimi professional telefon deyildi. Professional PVP-lər, zatları. Yəni, ata bilmirəm. Ona görə yenə də deyirəm, üzürlü sayarsız. Bir asa açdım dostlar, gedim. O bir sərfə qaçım. Bu adam mənə çox darlayır çünki burada. Əsəblərim pozdu. Pusu və özdə, yatıb pusu orada. Bax, bax, bax. Nə tər də vura bilir? Oto aim zad var burada. Bunda. Asanın birini doğru açdım. Gedim. Bura gəldim. O bir tərəfə keçim görərəm bəlkə. Burdan yuxarı çıxış da yoxdur. Burada var. Ay da molotov attı. Aa. Ay da, aa molotov bura necə dəyir? Bak görürsən, adama əsəb verir, Allahın da olsun belə oyunçular. Allah haqqı əsəblərim pozulur. Win alacam, valla mən bu vini alacam dostlar sizə. Yeni bir oyuna keçək. Dostlar, mən biraz necə deyərlər, Tuş dinlə indi yenə deyəcəm, eleştiriləcəyəm. Yəni, savaşçı bir adamım. Yəni, savaşçı nə mənada, oyunda savaşıram mənasında yox. Yəni, bu oyun məni belə əsəbləşdirir. Mən əsəbləşib oyuna daha da qaza gəlirəm və... Bəli. Heç nə, heç bir şey, heç bir şey. Yəni, həll eləyəcəyik, heç bir problem yoxdur. Burada adam var, burada adam var. Öldürərəm onu. Okay. Getdi. Şox heki. Bu nə taratlardı, bilmirəm. Bunu bitirək molotofla. Yan görək. Bunun dostları yəqin ki, buradadır, çox böyük ehtimal. Bunlar bayaqdan savaşırlar çünki. Əlim titrir. Bu da getdi. Dostlar, bu arada az kill aldım deyə az kill alıramsa, əgər yəni ona görə üzürlü sayın. Çünki yenə deyirəm, mən cihazım professional deyir deyə, bunu mən bitirəcəyəm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə deyə adam oradadır, dostu oradadır. Güləs bitdi, bitirdim bunu. Dedim də, bunlar dostlar. Bunlar iki qardaşdılar. Bombaya düşər, düşmədi, qaçdı. Bombanı mən nə tərə adamı göstərmədən ata bilərəm? Bilmirəm, Ayda, gözlə ata bilərdim. A, ilişdi. Pis attım. Oyun attım. Aaa! Nimbus adası yox oldu. Pis oldu ya. Nəysə, lootlanıb gedək adamlara. Lutumuz çox pis deyə, görək nə yiyə bilir, gəmiyə zada çıxaq. Gəminin də son durağıdır. Açıq görək burada nə var. Aaa, ala bilmədən... Niyə belə olur? Oğaza bir spray. Ölürdüm. Ölürdüm. Onlara var ha, maşın partlatsam hamısı bitər məncə. Bunları. Biri getdi. O birisinə də biraz hasar verdim. O birisinə tullanı gəzib. Maşını taktırdım, maşını taktırdım. Baba o bir... Dostunu qoydu, nətər qaçır. Adam bir sis bombası atar, dostunu qurtarar. Tamam. Baygını aldım. Gəl bura. Bunu da aldım. Bitirdim bunda. O birinə də biraz vurdum. Portal açıb onlara gedə bilərəm. Portal açıb onlar deyəndə ki, o adama gedə bilərəm. Bir dən bu şey can basım. Ondan sonra gedim portal açacağım adamlara. Şey gedim, başlayayım. Ayda. Açtım. Açılmadım bir dəqiqə.
açtım. Yedek. Kaçtı. Ama hara kaçan? Hara kaçan kardeş? Hara kaçan kardeş? De. Bunu da böyle itirdik. Dostlar adam yoktu. Tapa bilmedim bayağıdan ama bir tane bunu bayağıdan gözetleyirəm bu. Mənə öldürə biləcəkdi deyə pustum bunu öldürdüm. Yəni öldürürəm. Bunu öldürəcəm və bitti. Öldürdüm. Aha biri de orada yəni botdu deyəsən. Oy da nötr dəymədi o kəlləsinə. O dəydi. Heç bir problem. Son adam. İnşallah win. Haradadır görəsən baba. Gəl axtar da indi bunu. Evlərdə pusmuş ola bilər. Oh. Zəng gəlir. Çox pis. Vurdum. Bir tane de vurdum. Ayda göster göster. Yes. Sonunda. Sonunda. İnşallah videomu beğenmişsinizdir dostlar. 3 tane çok güzel oyun olmadı ama 3 tane idare edeceği kadar oyun attım. Siz de inşallah videomu beğenirsiniz. Videonu beğendinizse aşağıdan videoya like atıp kanala abone olup zil bildirişlerini atmayı unutmayın diyeceğim de telefon imkan vermir ki. Zil bildirişlerini açmağı unutmayın. Bir sonraki videolarda görüşmek üzere. Özünüzü çok yakışık bakın. Allah'a emanet olun. Sağ olun.